Cənubi Kaliforniya Universitetinin Dornsife Elmlər Kollecinin tədqiqatçıları müəyyən edib ki, maliyyə fırıldaqlarına aldanan yaşlılarda Alzheimer xəstəliyinə uyğun beyin dəyişiklikləri müşahidə olunur. Alzheimer xəstəliyi ilə xüsusilə sosial idrak üçün cavabdeh olan beyin strukturları zədələnir. Bu insanlar üçün başqalarından gələn emosional və sosial məlumatları kodlaşdırmaq, oxumaq və fırıldaqçılara aldanmaq çətindir deyə mütəxəssislər vurğulayır. Təcrübə zamanı ilkin olaraq klinik baxımdan hər hansı bir kognitiv pozulma olduğu müəyyən edilməyib. Lakin tomografiya məlumatlarından sonra fırıldaqlara məruz qalan insanların beynin bir hissəsinin incəldiyi nəzərə çarpıb. Xüsusilə 70 yaşdan yuxarı insanlarda bu nazikləşmə daha çox olub. Alimlər sadəcə Alzheimer xəstəliyini deyil, ümumilikdə yaşlı insanların əksəriyyətində sosial idrakin zəifləmə problemi ilə qarşılaşdıqlarını vurğulayır. Buna görə də cavan ailə üzvləri mütəmadi olaraq yaşlılarla ünsiyyətdə olmalı, onlara vizual, səsli xatırlatmalar üçün dəstək olmalıdır. Bu kömək üçün köhnə videoları birlikdə izah edərək izləmək, şəkillərə baxmaq, yaşanmış günləri və adamları xatırlamaq və onlar üçün kitab oxumaq da ola bilər. İldə 2 dəfə verilən lenakapavirinin klinik sınaqlarda həm kişilər, həm də qadınlar üçün çox effektiv dərman olduğunu sübut edilib. İnsan immun çatışmazlıq virusunu müdafiəçiləri preparatın yüksək qiymətindən və hər kəs üçün əlçatan olmamağından narahatdır. Çünki preparatın bir dəfəlik dozası 1965 dollardır. 6 ayda bir dəfə edilən inyeksiya 2 ciddi klinik sınaqda gözlənilən nəticələr verib. Amerika Birləşmiş Ştatları Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzi may ayında 2018 və 2022-ci illər arasında Amerika Birləşmiş Ştatında illik insan immun çatışmazlıq virusunun ötürülməsinin 12% azalaraq 36.200-dən 31.800-ə düşdüyünü açıqlayıb. Hər 10 yeni insan immun çatışmazlıq virusu hadisəsindən təxminən 7-si gey və biseksual kişilər arasında baş verir. Bu qruptakı qara dərili və ispan əsilli kişilər ağ dərili həmkarlarından daha yüksək nisbətdə virusa yoluxur. Transgender qadınlar xüsusən də qara dərili xanımlarda virusa yoluxma riski altındadır. Eksperimental ikiqat təsirli pəhriz dərmanı 3 ay ərzində insanların bədən çəkisinin 13%-ni atmağa kömək edir. Erkən klinik sınaq nəticələri Madriddə keçirilən Avropa Diabet Tədqiqatı Assosiasiyasının illik toplantısında Ozempik və Vegovinin Danimarka dərmanı istehsalçısı Novo Nordisk tərəfindən təqdim edilib. Amikretin dərmanı 2 acılıq hormonunu təkrarlamaqla işləyir. Amilin iştahı tənzimləyir, toxluq hissi yaradır və glukagona bənzər peptid iştahı yatırır və insulin artırmaq üçün Ozempik və Vegovi dərmanlarında istifadə olunur. Ozempik və Vegovi inyeksiya yolu ilə tətbiq edilir, amikretin isə 50 mg-lıq oral tabletlər şəklində qəbul edilir. Klinik sınaqda piylənmə və ya artıq çəkisi olan, lakin şəkərli diabeti olmayan insanlar iştirak edib. Novo Nordisk-ə görə 12 həftə ərzində amikretini yüksək dozada qəbul edənlər daha çox arıqlayıb. Pasiyentlər dərmanı gündə bir dəfə qəbul etdikdə təxminən 10%, dozanı 2 dəfə artıranlar isə 13% çəki atıb. Ümumdünya Səhiyyə Təşkilatı Mpox virusuna qarşı ilk vaksini təsdiqləyib. MVA-BN adlı vaksin Danimarkanın Bavaria Nordis biotexnologiya şirkəti tərəfindən hazırlanıb və üst tərəfindən ilkin təsdiq siyahısına daxil edilib. Üstün baş direktoru Tedros Ghebreyesus qeyd edib ki, bu, həm Afrikadakı mövcud epidemiyalarla, həm də gələcəkdə xəstəliklə mübarizədə mühüm addımdır. O, vaksinin 18 yaşdan yuxarı insanlara 4 həftə ara ilə 2 dozada tətbiq oluna biləcəyini vurğulayıb. Qeyd edək ki, virus yüksək hərarət, baş ağrısı, kürək əzəli ağrıları, şişkin limfa düyünləri, yorğunluq, üşütmə və dəridə su çiçəyi kimi qabarcıqlara səbəb olur. Yüksək dozalı diqqət çatışmazlığı hiperaktivlik pozuntu dərmanlarının istifadə sayının artması psixoz riski ilə əlaqələndirilir. Hesablamalara görə xəstələrin təxminən 30% risk altındadır. American Journal of Psychiatry-də dərc olunan yeni araşdırmaya görə yüksək dozada diqqət çatışmazlığı hiperaktivlik pozuntu dərmanlarının qəbulu psixoz və ya maniya yaradır. Tədqiqat narkotiklərdən, xüsusən də amfetaminlərdən istifadə dozaları ilə psixoz simptomları arasında əlaqəni aşkar edib. Amerika
Birləşmiş Ştatlarında stimullaşdırıcı maddələrin istifadəsi son illərdə xüsusilə böyüklər arasında kəskin şəkildə artıb. JAMA jurnalının psixiatriya bölməsində nəşr olunan araşdırma 20-39 yaş arası insanlarda diqqət çatışmazlığı hiperaktivlik pozuntu üçün amfetamin reseptinin 2018-ci ildən 2022-ci ilə qədər 30% artdığını göstərib. 40-59 yaş arası insanlarda isə bu göstərici 17% artıb. Limfostaz əməliyyatı olunmağa dəyərmi? Sualı Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim fizioterapevti Linfedema mütəxəssisi Günel Nəsibova STV xəbərə cavablayıb. Bəzən həmin ətrafın həddən çox şişməsi, həmçin ağırlıq salması və pasiyentin yürüməsində problem yaratması nəticəsində pasiyent qısa yoldan kurtuluş arımaq adına əməliyyatlara müraciət etməyi düşünürlər və bunlar daha çox plastik cərrahlar eləyir bu əməliyyatları. Lakin biz əməliyyatı bir mənalı şəkildə rədd edirik. Əməliyyat sadəcə 1% yaxşılaşmanı gətirib çıxarır ki, 3 ay sonra, 2 ay sonra pasiyent əvvəlki görününə təkrardan geri qayıdır. Həmçində daha fazla şişkinliklər olur bu səfər. Qəti bir şəkildə əməliyyat önərmirik. Əməliyyat girişi sadəcə 1% sonuç verir. Lakin mənim anlatmış olduğum kompleks boşaltıcı fizioterapiya, bandajlama metodları, cilt baxımları, manual drenaj isə bütün dünyada altın standart olaraq qəbul edilən müalicə metodudur. Həmçinin həkim bu xəstəlikdən əziyyət çəkən pasiyentlərə həkim müayinəsindən keçməyi məsləhət görüb. Qalstuk taxmaq beynə qan axınını 7.5% azaldır. 2018-ci ildə Almaniya Universitetinin mütəxəssisləri tərəfindən aparılan araşdırma qalstuk taxmağın beyninizə qan axınının 7.5%-ə qədər azalda biləcəyini, baş gicəllənmə, ürək bulanması və baş ağrılarına səbəb olacağını göstərib. 30 könüllü üzərində aparılan tədqiqatda 15 nəfərə qalstuk taxılıb və 3 saat sonra onlar MRT-dən, yəni başın maqnit rezonans tomoqrafiyasından keçirilib. Digərləri isə qalstuksuz olub və onlar da MRT müayinəsi olunub. Nəticədə qalstuk taxanlarda beyin qan dövranı pozulub, qalstuksuzlarda isə normal vəziyyətdə qalıb. Beləliklə, alimlər bəzi özəl şirkətlərin və dövlət qurumlarının dress koduna, yəni məcburi geyim formasına daxil olan aksesuarın sağlamlıq üçün təhlükə yaratdığını sübut edib. Payız-qış mövsümü ilə bağlı Azərbaycanda qrip əleyhinə vaksinasiyaya başlanılıb. Bu barədə Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyindən məlumat verilib. Qeyd olunub ki, sentyabrın 10-undan etibarən təbibin tabeliyindəki tibb müəssisələrində vaksinasiya məntəqələrinin işi qaydalara uyğun olaraq və soyuq zəncir sisteminin tələbləri nəzərə alınmaqla təşkil olunub. Peyvənd böyüklərə və 6 aydan yuxarı olan uşaqlara təyin etmək üçün nəzərdə tutulub. Vaksinasiya prosesində Səhiyyə Nazirliyi tərəfindən ölkəyə yeni gətirilən Abbott şirkəti istehsalı olan tam təhlükəsiz və yüksək keyfiyyətli vaksin preparatlarından istifadə olunur. Bu peyvəndlər Ümumdünya Səhiyyə Təşkilatının və Avropa Şurasının tövsiyələrinə uyğunluq təşkil edir deyə məlumatda qeyd edilib. Qrip əleyhinə peyvənd olunmaq istəyən vətəndaşlar regionlar üzrə təbibin tabeliyindəki rayon mərkəzləri xəstəxanalarının, eləcə də Bakı şəhəri üzrə ambulator poliklinik xidmət göstərən ilkin səhiyyə müəssisələrində ödənişsiz olaraq yararlana bilər. Peyvənd olunmaq respirator virus infeksiyalarına yoluxmaqdan qorunmaq üçün ən effektiv üsuldur deyə təbibin açıqlamasında bildirilir. Qeyd edək ki, qrip əleyhinə peyvənd olunmaq könüllü prinsipi əsasında həyata keçirilir. Osium Health uyğun donorların gözləməsini azaltmaq üçün həyat qurtaran dondurulmuş sümü iliyi bankı yaradıb. Bu ilin əvvəlində uyğun donor üçün 4 aylıq uğursuz axtarışdan sonra 68 yaşlı Michiganlı qadın qan xərçəngini müalicə etmək üçün əlaqəli olmayan orqan donorundan sümü iliyi transplantasiyası alan ilk xəstə olub. Kəskin mieloid leykozdan əziyyət çəkən xəstəyə Michigan ştatının Detroit şəhərindəki Henry Ford Health-də transplantasiya edilib. Həkimlərin dediyinə görə pasiyentin sağlam sürətlə bərpa olunur. Osiumun sümü iliyi dərmanının klinik sınaqlarına rəhbərliyi edən Henry Ford Health-in hematoloqu Munir Abidi bildirib ki, ilk təcrübə olduğu üçün narahatlıq keçirsələr də nəticə gözlənilənindən daha yaxşı olub. Hematoloq həmçinin əlavə edib ki, meyidlərin dondurulmuş iliklərinin donor olma ehtimalı çoxsaylı leykozdan əziyyət çəkən insanların növbədə gözləmək çarəsizliyinin həlli yolu olacaq.
28 yaşlı xəstənin orqan nəqli əməliyyatı müzakirələrə səbəb olub. Xəstəyə narkozsuz böyrək transplantasiyası edilib və səhəri gün evə buraxılıb. Amerika Birləşmiş Ştatında Şimal-Qərb Tibb Xəstəxanasında həyata keçirilən böyrək transplantasiyası əməliyyatında həkimlər 28 yaşlı John Nicolas'a ümumi anesteziya əvəzinə keysəriyyə üçün istifadə edilən anestezik onurğa iynəsi tətbiq edilib. İlk dəfədir ki, xəstəxanamızda böyrək nəqli proseduru ərzində pasiyent oyaq qalır və ertəsi gün evə gedir. Beləliklə də transplantasiya sonrası reabilitasiya ambulator prosedura çevrilir deyə cərrah-transplantoloq Satish Nadik bildirib. Əməliyyat otağında yeni böyrəyini xəstənin özünə göstərib, sonra bədəninə yerləşdirmək inanılmaz bir təcrübə idi, dedi. Həkimlər deyir ki, bu cür oyaq transplantasiya cərrahi riskləri azaldacaq və pasiyentin xəstəxanada qalma müddətini qısaldacaq. Xəstəxanadan verilən məlumata görə Nikolasın əməliyyatı 2 saata yaxın davam edib. Avtomobilinizin hissələrində istifadə olunan kimyəvi maddələr xərçəngə tutulma riskini artırır. Tədqiqat Amerika Birləşmiş Ştatının 30-a yaxın ştatında aparılıb. Məlum olub ki, istehsal olunan 101 elektrik, qaz və hibrid avtomobil modellərində alov gecikdirən kimyəvi maddələrdən istifadə edilib. Avtomobil oturacaqlarında yanğın zamanı alovun yayılmasının qarşısını almaq üçün nəzərdə tutulan alov gecikdirən maddələrə xlor, azot, stibium, bromid, bor və alüminium aiddir. Mütəxəssislər xüsusilə isti havalarda sızan kimyəvi maddələrin avtomobil idarə edənlərin sağlamlığı üçün risk yaratdığını, xərçəngə, reproduktiv problemlər və ya nevroloji problemlər yaratdığını bildirib. Ortalama bir sürücünün hər gün avtomobildə təxminən 1 saat vaxt keçirdiyini nəzərə alsaq, bu sağlamlıq ilə bağlı ictimai problemdir. Buna görə də avtomobillərdə kimyəvi maddələrin istifadəsini məhdudlaşdıran qaydalar hazırlanmalıdır deyə alimlər təklif edib. Qeyd edək ki, araşdırma Environmental Science and Technology jurnalında dərc olunub. Gənc adam it olmaq üçün 24 min manata yaxın pul xərcləyib. Yaponiya sakini Toko arzusunu gerçəkləşdirmək və it olmaq üçün real görünən it paltarı sifariş edib. Geyimin hazırlanması 40 gün çəkib. Hazırda Toko it kimi hürür, it kimi hərəkət edir. Onun video görüntüləri sosial şəbəkələrdə böyük marağa səbəb olub və qısa zamanda izlənmə sayı çoxalıb. Bəs insanın itə çevrilmək arzusu və bunu icra etməsi psixi pozuntudurmu? Bundan əvvəl isə 31 yaşlı Colorado sakini Kinecat Lions insan olmaqdan imtina edib, özünü pişiyə çevirdiyini demiş və hətta sosial şəbəkədə verdiyi elandan özünə sahib tapmışdı. Başları bitişik olan əkizlər 14 saatlıq əməliyyatla ayrılıb. Pakistanlı Mirha və Minal 2023-cü ildə başları birləşikdə olub. Valideynlər övladları üçün yaşadıqları ölkədə müalicə tapa bilməyib. Ailə kömək üçün Türkiyəyə müraciət edib. Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə Ankaraya gətirilən körpələr Bilkent Şəhər Xəstəxanasında müalicə altına alınıb. Əməliyyat Londondan gələn professor doktor Ovas Celani, pediatrik beyin cərrahı, plastik rekonstruktiv və estetik cərrah tərəfindən 2 mərhələli şəkildə həyata keçirilib. 14 saat davam edən və 60 səhiyyə mütəxəssislərinin iştirak etdiyi bu əməliyyatda körpələrin bitişik olan baş bölgələrindən ayrılması uğurla başa çatıb. Hər iki xəstənin vəziyyəti çox yaxşıdır. Əllərini, qollarını işlətməyə, başlarını idarə etməyə başlayıb deyə həkimlər vurğulayıb. Çində dünyanın ilk süni intellekt xəstəxanası açılıb. 14 robot həkimdən ibarət heyət gündə 3000 xəstəni müalicə edəcək. Robot həkimin bir neçə gün ərzində 10000 xəstəyə baxa bilməsi nəzərdə tutulur. Eyni rəqəmlərə çatmaq üçün bir insan həkimi 2 ildən çox işləməlidir. Pekindəki Agent Hospitalın tədqiqat qrupunun rəhbəri Liu Yang bildirib ki, süni intellekt xəstəxanası həkimlərin xəstəliklərin diaqnozu və müalicəsi üsulunu dəyişəcək, özləri və xəstələri üçün böyük fayda verəcək. Robot həkimləri müayinə, müalicə və bərpa dövrünün nəzarətini həyata keçirəcək. Süni intellekt xəstəxanasında böyük bir dil modeli ilə dəstəklənən ağıllı agentlər tərəfindən idarə olunan 14 həkim və tibb bacısından ibarət komanda çalışacaq. Tədqiqat qrupunun rəhbəri Liu Yang bu süni intellekt xəstəxanasının həm səhiyyə işçiləri, həm də geniş ictimaiyyət üçün böyük faydalar verəcəyini, səhiyyənin daha sürətli, effektiv və əlçatan olacağını deyib.